Bacavanlar dede bilmir. Ben de göstereyim ben. Xəzər rayonu ərazisində yerləşən Zirək çimərliyindəyik. Sakinlərin bura girişi bu şəkildə məhdudlaşdırılıb və onlar çimərli ərazisinə daxil olmaq üçün özləri belə bir cığır yaradıb. İllərdir sakinlər bura dincəlməyə, bəzən günün yorğunluğunu atmaq üçün balıq tutmağa da gəlirdilər. Bizim yolumuzu bağlayıblar. Yəni, cəmaat indi hal-hazırda da görə bilərsiniz. Cəmaat hamısı ayaqla gəlir. Hətta plakatlar da qoyublar ki, avtomobillə giriş qadağandır. Neçə ildir biz bura gəlirik, ailə ilə də gəlirik, özümüz də gəlirik, istirahat edirik. Hər nə olur ki, balığı da tuturuq. Amma bir gün gəldi, gördük ki, bura bağlıdır. Ziyarətçilər deyir ki, burada əvvəl nə belə maniyə olub, nə də ki, lövhələr. Bax, sakinləri, yəni. Əslində biz daha rahat idi biz üçün, yaxın idi. O, buradan bir harcısa 500 metrə qabağdan yolumuz var idi. O yol çoxdan bağlandı, 2-3 il bundan qabağ. İndi bunu, ümid yerimiz bura idi, bunu da belə bağlayıblar. Məsələnin əslini astarını öyrənmək üçün üz tutduq Xəzər rayon icra hakimiyyətinə və maraqlı cavab aldıq. Bildirdilər ki, səlahiyyətli şəxs məzuniyyətdə olduğu üçün bu məsələ haqda danışa bilməyəcəklər. Zirə bələdiyyəsində də eyni mənzərə ilə qarşılaşdıq. Bildirildi ki, bu məsələ ilə bağlı səlahiyyətli nümayəndə bir həftəlik təlimə getdiyi üçün işdə deyil. Həm də belə anam təlimdədir. Başqa səlahiyyətli nümayəndə var mı burada hazırda? Başqa səlahiyyətli nümayəndə ki, biz onunla danışıq, anam bəyəm başqa. O məzuniyyətdədir, o məzuniyyətdədir. Anam məlindəki təlimdədir. Telefonla bələdiyyə nümayəndəsi ilə əlaqə saxlamağa çalışsaq da cavab ala bilmədik. Göründüyü kimi dəniz sahilinin kimlər tərəfindən və hansı əsasla zəbt edildiyini aydınlaşdırmağa çalışsaq da, aidiyyəti yerli qurumlardan heç bir cavab ala bilmədik. Hər halda məsələni diqqətdə saxlayacağıq. Günay Sevinç, Çingiz Qəniyev, Bağır Kərimov, ASTV Xəbər.